münasibətim pis. Yəni Rusiya bizə qarşı heç yaxşı mövqedə olmayıb. Mənə başa düşəndə bu hadisələrdə, bu işlərdə hamısı onun nəticəsidir ki, Rusiya öz münasibətini Eurovizionda Ermənistana qarşı göstərdi. Rusiya illər boyu, yəni neçə yüzilliklərdir öcə Azərbaycan xalqına bu münasibəti bəsləyir. Pis olan ikiyüzlülükdən irəli gəlir. Biz necə deyək, qonşu olaraq öz işimizi gördük. Allah yəni haqlının tərəfindədir. Azərbaycan həmsə dost əlin Rusiyaya uzadır, bir qonşu kimi. Rusiya isə heç vaxt Azərbaycana dost əli uzatmayıb. Yəni bundan artıq heç nə gözləmə olmaz burada. Azərbaycanın Rusiyaya verdiyi xalı Azərbaycanla düşmənçilik edən bir ölkəyə verir. Bundan nə gözləmə olur? Rusiyanın bu məqamda erməni səs verməsi, yəni bizdə, yəni Azərbaycanda biraz yəni ümidsizliyə düçar etdiyini deyə bilərik. Yəni biz belə bir şey gözləmirdik. Yəni əlbəttə bu biraz siyasi bir məsələdir. Məncə Rusiyanın mahnısı layiq idi. Mahnıyə görə dəyərləndirirəm sırf. Rusiya favorit mahnı idi. Belə də baxanda Rusiya bizə 10 xal verdi yeri gəlsə. Yəni 10 ilə 12 o qədər də fərq eləmir də yeri gəlsə. Ruslarla ermənilər daha yaxın, amma mən yəni Rusiya mahnısını çox bəyənmişdim. Yəni ki şey olaraq mahnıya qalanda da ki Azərbaycan mahnısını o qədər də sevməmişdim yəni. Bəlkə də mahnısına xoş gəlib, ancaq məncə daha çox erməni önümlü olduğu üçün bal verilir. Məncə bu fikirlərdə səhvlik eləyib. Biz onlara xalımızı verdik, 12 xalımızı. Onlar da bizə verməli idi xallarını. Həm yenə də onlar da, hər tərəfdə onlara kömək olur yenə də. Məncə layiq idi də Rusiya 12 bala, yaxşı oxumuşdular. Məncə ən yaxşı performans elə Rusiyanın idi, Eurovizionda. Biz həmişə inanmışıq Rusa, Rus dövlətinə. Onu da bugünə qalmışıq. Erməni Rusun sağalıdır. Həmişə bizim torpağımızı işğal edib erməni və Rus olub. Dünyada ən basımlı Ruslardır. Onun üçün o millətə bel bağlamaq olmaz.